Salam hörmətli izləyicilərim. Leyla Channel kanalıma xoş gəldiniz. Mən rus dili və ədəbiyyat müəlliməsiyəm. Bugün sizlərlə Mavi Red Kalinka ilə rus dili öyrənməyə başlayarıq. Урок номер 1. Dərs nömrə 1. Привет, student. Salam, tələbə. Tələbə burada bizdə müraciətdir, çünki vergül qoyulub. Новые слова. Yeni sözlər. Привет. Salam deməkdir. Доброе утро. Sabahın xeyir. Доброе xoş. Утро səhər. Добрый день. Hər vaxtınız xeyir. Добрый xoş. День günorta. Добрый вечер. Axşamın xeyir. Добрый xoş. Вечер axşam. Тоже. Həmçinin. Очень. Çox. Как dela? Necəsən? Onun iki forması var. Как у вас dela? Siz necəsiniz? Как у вас dela? Sən necəsən? Birincisi qeyri-rəsmi şəkildə istifadə olunur. İkincisi isə rəsmi şəkildə. Burada isə cavab gəlir. А у тебя? Bəs sən necəsən? А у вас? Bəs siz necəsiz? Отлично. Əla. Хорошо. Yaxşı. Плохо. Pis. Нормально. Normal. Пока. Sağ ol. Qeyri-rəsmi şəkildə istifadə olunur. Dostlara deyə bilərik. Student. Tələbə kişi cinsinə aiddir. Studentka qadın cinsinə aiddir. Spasiba. Təşəkkür edirəm. Как вас зовут? Sizin adınız nədir? Меня зовут. Mənim adım. Burada isə əvəzliklər gəlir 21-ci 28-ə qədər. Ya, mən, ты, sən, on, o kişi cinsinə aiddir. Ana, o qadın cinsinə aiddir. Ano, o orta cinsinə aiddir və cansızlarla. Мы, biz, вы, siz, они, onlar. Burada isə mətnlər gəlir. Диалог номер 1. Привет, Антон. Салам, Антон. Привет, Наташа. Салам, Наташа. Как дела? Necəsən? Спасибо, хорошо. А у тебя? Çox sağ ol, yaxşı. Bəs sən? Тоже хорошо. Mən də yaxşıyam. Пока. Sağollaşıblar. Диалог номер 2. Привет, Катя. Салам, Катя. Доброе утро, Саша. Sabahın xeyir, Саша. Как дела? Necəsən? Нормально. А у тебя? Normal. Bəs sən? Тоже нормально. Mən də normalam. Пока. Пока. Sağollaşıblar. Burada isə bu mətnlər bir-birinə oxşardılar. Ona görə evdə oxuya bilərsiniz özünüz. Qayda gəlir. Adlıq halda əvəzliklər, mən tərcümə etdiyim bayaqdan və yiyəlik halda əvəzliklər. Меня, məni, тебя, səni, его, onu kişi cinsinə aiddir. Ее, onu qadın cinsinə aiddir. Его, onu orta cinsinə aiddir. Bu formalar kişi cinsində və orta cinsində bir-birinə oxşardılar. Nas, bizi, вас, sizi, их, onları. Я Антон, mən Antonam. Ты Natasha, sən Natasha. On student, o tələbədir. Ana studentka, o tələbədir, qadın cinsinə aiddir. Мы Anton и Natasha, biz Anton və Natasha. Вы Ivan, siz Ivansız, sual verilir. Они Ivan и Natasha, onlar Ivan və Natashadır. Меня зовут Anton, mənim adım Antondur. Тебя зовут Natasha, sənin adın Natashadır. Его зовут Миша. Onun adı Misha'dır. Ее зовут Nina. Onun adı Nina'dır. Нас зовут Антон и Nina. Bizim adımız Anton və Nina. Вас зовут Иван и Катя. Sizin adınız Ivan və Katya. Их зовут Nina и Misha. Onların adı Nina və Misha. Burada isə çalışmalar verilib. Bu çalışmaları evdə eləyə bilərsiniz. Gələn dərsimizdə onları biz yoxlayarıq. Sağ olun.